Salam dostlar, axşamınız xeyir olsun. Yəqin hər kəsə məlumdur ki, bu günlərim cəbhənin Tovuz istiqamətində atəşkəs pozulub. Həmişəki ermənilər tərəfindən yenə atəşkəs pozublar və bizim ordumuza hücum olunub. Ordumuz tərəfindən bunun qarşısı alınıb və düşmən geri qaytarılıb. Və onu bildirmək istəyirəm ki, bu günlərim mən Kamil Zeynallı, harda olmamdan asılı olmayaraq, ordumun ruhum, canım ordumun yanındadır, əskərlərimin yanındadır. Həm onların yanındayıq, həm arxasındayıq, həm qabaqlarındayıq, həm də ailələrin yanındayıq. İnşallah, inşallah hər şey yaxşı olacaq və Kamil, buyur. Mən də xüsusilə bir şey vurğulamaq istəyirəm. Elə Kamil qardaşımızın fikirlərinə ortaq olaraq demək istəyirəm ki, mən də bir Azərbaycan ordusunun zabiti olaraq, yəni ehtiyatda olan zabiti olaraq, bütün bizi sevən, dəstəkləyən insanlarla birlikdə daim ordumuzun həm yanında, həm arxasındayıq. Ən əsası da dostlar, bir xüsusi bir məqamı vurğulamaq istəyirəm. Cəmiyyətdə yayılan dezinformasiyalar, hansı ki fürsətçil insanların bizim aramızda çaxnaşma yaratmağına uymasınlar. Çünki orduda olmayan bəzi şeyləri insanlar cəmiyyətə çatdırmaq istəyirlər, cəmiyyətdə insanlar arasında çaşqınlıq yaratmaq istəyirlər. Mən hər birinizdə xahiş edirəm, rəsmi məlumatdan başqa məlumatlara uymuyor. Rəsmi məlumatı da Müdafiə Nazirliyinin rəsmi səhifəsindən ala bilərsiniz. Çox sağ olun, Allah sizi qorusun, daim ordumuzla birlikdə olun.